İranın keçmiş mədəniyyət naziri Əhməd Məşid Cəmiyi Azərbaycanın dahi şairi Nizami Gəncəvini fars şairi kimi təqdim edib. Hazırda Tehran Şəhər Şurasının üzvü olan sabiq nazir bu iddianı İslam Respublikasının dövlət qəzeti olan İranda dərc edilən məqaləsində irəli sürüb. Azərbaycan Respublikasına səfərim zamanı bəziləri məndən Nizamini İranlı hesab etdiyimizin səbəbi barədə soruşdular. Bu suala cavab vermək çətin deyil. Nizami əslində onun Xəmsə əsərini oxuyan, düşüncə dili farsça olan, bu dillə Nizaminin təfəkkürü ilə əlaqə yaradanların soyudu, deyə Məşid Cəmiyi yazıb. O, həmçinin Azərbaycanda Nizaminin əzəmətli heykəllərinin ucaldılması misal gətirərək, Tehran şəhərində də bənzər addımın atılması təklifini irəli sürüb. Tehran, fars dili ölkəsinin paytaxtıdır. Bu şəhərdə bu mədəniyyətin yaradıcılarının yüksək mövqeyi öz əksini tapmalıdır, deyə keçmiş mədəniyyət naziri əlavə edib. Məşid Cəmiyi eyni zamanda Nizami Gəncəvidən İranın Qafqaz və Orta Asiyadakı qoşunları ilə yaxınlaşma və həmrəylik vasitəsi kimi istifadə etməyi təklif edib. İran rəsmiləri daha öncə də dəfələrlə Azərbaycanın tanınmış simalarını, o cümlədən ata-babalarım türk olub deyən Nizami Gəncəvini öz adlarına çıxmağa çalışıblar. Azərbaycanın Gəncə şəhərində doğulub və bütün ömrünü doğma vətənində yaşayan Nizami zamanın şəraitinə uyğun olaraq fars dilində yazsa da türk olduğunu bir neçə yerdə vurğulayıb və əsərlərində türk dilindəki məfhumlar və atalar sözlərindən istifadə edib.